Azərbaycanda qeyri-sabit hava şəraiti mayın 4-ünədək davam edəcək. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında mayın 2-si səhərədək şimal-qərb küləyinin 15-20 m/s, ara bir 23-25 m/s-yədək güclənəcəyi gözlənilir. Mayın 1-i axşam, 2-sində və 3-ündə bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Yarımadanın bəzi yerlərində intensiv olacağı ehtimalı var. Mayın 4-ü -də axşamadək ölkə ərazisində qeyri-sabit hava şəraitinin davam edəcəyi, ara bir yağıntılı olacağı gözlənilir. Ayr-ayrı -ayra yerlərdə leysan xarakterli intensiv və güclü olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Qərb küləyi bəzi yerlərdə ara bir 15-20 m/s olacaq. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimalı var.